Salam əziz uşaqlar. 9-cu sinif İngilis dili, bölmə 5, dərs 3-ün izahına başlayıram. Popularity or quality, məşhurluq yoxsa keyfiyyət. Speaking exercise number 1. Look at the pictures and discuss the questions. Şəkillərə baxın və sualları müzakirə edin. Which of the channels do you prefer watching? Why? Hansı kanala baxmağa üstünlük verirsiniz? Niyə? Do you think Azərbaycanın TV channels can become worldwide channels in the future? Siz fikirləşirsiniz ki, Azərbaycan televizor kanalları gələcəkdə dünya məşhuru ola biləcək? What should channels do in order to attract more people and gain popularity? Give your ideas. Kanallar daha çox insanları cəlb etmək və məşhurluq əldə etmək üçün nə etməlidir? Give your ideas, fikirlərinizi izah eləyin. Exercise number 2, listening. Listen and read the information about popular TV channels. Fill in the gaps with the words in the box. Pay attention to the underlined words. Qulaq asın və populyar, məşhur televizor kanalları haqqında məlumatı oxuyun və boşluqda olan buraxılmış yerlərə qutudakı sözləri qoyun, altından xətt çəkilmiş sözlərə diqqət yetirin. Gəlin audio 14-də qulaq asaq. Audio script 14. The BBC is the British Broadcasting Corporation. Broadcasting radio and television programs in the UK and abroad, it's one of the most popular channels in the world. The BBC, based in London, has studios in many other parts of the UK and in other countries as well. The BBC has two television channels, BBC One and BBC Two. Offering lighter plays and series, humor and sport, BBC One is watched by a larger number of all viewers than BBC Two, which offers documentaries and discussions, operas and concerts. The BBC receives its income from the government. You can't hear or see any commercials on the BBC radio and television because advertising on the BBC program is prohibited. The BBC began its first world public service in 1936. Today you can read and even watch the BBC News through the internet in 43 different languages. CNN cable news network, founded in 1980 by American media owner Ted Turner, is an American news-based paid television channel. Upon its launch in 1980, CNN was the first television channel to provide 24-hour news coverage and was the first all-news television channel in the United States. CNN primarily broadcasts from 30 Hudson Yards in New York City and studios in Washington, D.C. and Los Angeles. Its headquarters at the CNN Center in Atlanta is only used for weekend programming. Globally, CNN programming airs through CNN International, which can be seen by viewers in over 212 countries and territories. İçtimai television or ITV is one of the information and entertainment TV channels in Azerbaijan. Broadcasting since 29 August 2005, it has become as the first independent public broadcaster in the country. The channel broadcasts in Azerbaijani on a 24-hour basis. There are also issues of ITV Haber in Russian and English. The headquarters is located in Baku. ITV is funded through advertising and government payments. Consisting of 9 council members and a general director who are approved by the President of Azerbaijan, the channel is operated by the Public Television and Radio Broadcasting Company. ITV became a member of the European Broadcasting Union on 5 July 2007, allowing it to take part in events such as the Eurovision Song Contest. Mətnə qulaq asdıq, gəlin də oxuyaq və tərcümə eləyək. Əvvəlcə qutudakı sözləri tərcümə eləyək. Prohibited, qadağan olunmuş. Primarily, ilk növbədə, əvvəlcədən. Launch, başlamaq. Approved, təsdiq etmək.
təsdiq olunmuş. Advertising, reklam, sonra approve qaldı, F2 təsdiq olunmuş, advertising, reklam, allowing, icazə vermək, headquarters, baş qərargah. Mətnimizə keçirik, mətnimizi oxuyuruq. The BBC is a British Broadcasting Corporation. BBC-nin baş hərfləridir. BBC Yayımlama Korporasiyası. Broadcasting radio and television programs in the United Kingdom and abroad. It is one of the most popular channels in the world. Radio və televizor proqramlarını Britaniyada, Birləşmiş Krallıqlarda və xaricdə yayımlayaraq o dünyanın ən məşhur kanallarından biridir. The BBC, based in London, has studios in many other parts of the United Kingdom and in other countries as well. BBC, hansı ki əsası Londonda qoyulmuşdur, onun Birləşmiş Krallığın başqa hissələrində də studiyaları vardır, eləcə də başqa ölkələrdə. The BBC has two television channels, BBC One and BBC Two. BBC-nin iki televiziya kanalı var, BBC 1 və BBC 2. Offering lighter plays and serious humor and sport, BBC One is watched by a large number of all viewers than BBC Two, which offers documentaries and discussions, operas and concerts. BBC 1 hansı ki çox geniş kütlə tərəfindən, tamaşaçılar tərəfindən baxılır, BBC 2-yə nisbətən. Hansı ki burada sənədli filmlər, müzakirələr, operalar və konsertlər göndərilir, nümayiş olunur. Amma BBC-də deməli tamaşalar, seriallar, yumor və idman verilişləri hazırlanır. The BBC receives its income from the government. BBC öz gəlirlərini hökumətdən alır. You can't hear or see any commercials on the BBC radio and television because advertising, birincidə olacaq advertising, listeningdə də qulaq asdıq. On the BBC programs is prohibited. Sən deməli BBC kanallarında və televiziyasında bir reklam haqqında nə işlə bilərsən, nə görə bilərsən? Çünki proqramlarda, BBC proqramlarında reklam qadağan olunmuşdur. The BBC began its first world public service in 1936. BBC öz birinci dünya ictimai servisinə 1936-cı ildə başlamışdır. Today you can read and even watch the BBC News through the internet in 23 different languages. Bugün siz hətta deməli BBC xəbərlərinə dünya internet üzərindən 43 müxtəlif dildə oxuya bilərsiniz. İkinci mətnimizə keçirik. CNN Cable News Network, founded in 1980 by American media owner Ted Turner, is an American news-based pay television channel. Xəbərlər kabel şəbəkəsi 1986-cı ildə Amerika media sahibkarı Ted Turner tərəfindən yaradılmışdır. Bir növrəsi qoyulmuşdur. Hansı ki Amerika xəbərlərə əsaslanan və ödənilən, yəni ödənişli televizor kanalıdır. Üçüncüdə olacaq. Upon its launch in 1980, CNN was the first television channel to provide 24-hour news coverage and was the first all-news television channel in the United States. 1980-cı ilə açılmış və bu kanal birinci televiziya kanalı idi ki, hansı ki 24 saatlıq xəbərlərlə təmin edirdi və
Birləşmiş Ştatlarda birinci xəbərlər kanalıdır. CNN dördüncüdə qoyuruq, baxırıq primarily. Broadcast from 30 Hudson Yards in New York City and studios in Washington, D.C. and Los Angeles. İlk əvvəllər 30 deməli New York şəhərinin deməli 30 Hudson həyətlərində yayımlanmış və həmçinin də Washingtonda, D.C. Los Angelesdə onun studiyaları vardır. 5-cidə olacaq its headquarters at the CNN Center in Atlanta is only used for weekend programming. Onun qərargahı deməli Atlanta'da ancaq həftə sonu proqramlarında istifadə olunur. CNN programming airs through CNN International, which can be seen by viewers in over 212 countries and territories. Kabel xəbərlər şəbəkəsi proqramı deməli qlobal olaraq kabel deməli xəbərlər şəbəkəsi beynəlxalq hava yolu ilə proqramları 212 ölkədən və ərazidən çox yerdə tamaşaçılar tərəfindən görülə bilir. Üçüncü mətnimizə keçirik. İctimai television or ITV is one of the information and entertainment TV channels in Azərbaycan. İctimai televiziya və yaxud da TV Azərbaycanda televiziya deməli əyləncəli və məlumat televiziya kanalıdır. Broadcasting since 29 August 2005, it has became as the first independent public broadcaster in the country. 29 avqust 2005-ci ildən yayımlanaraq o həm də birinci müstəqil ictimai deməli ölkədə birinci müstəqil ictimai yayımlanan bir proqram olmuşdur, kanal olmuşdur. The channel broadcast in Azerbaijan on a 24-hour basis. Kanal Azərbaycanda 24 saat yayımlanır. There are also issues or ITV xəbər in Russian and English. Burada həmçinin ITV xəbəri həm də rus dilində və ingilis dilində nəşr olunur. The headquarters is located in Baku. Bu qərargah Bakıda yerləşir. ITV is funded through advertising and government payments. ITV həmçinin reklamlarla və hökumət ödəmələri ilə maliyyələşir. Fund maliyyələşmək. Consisting of 9 council members and the general director who are approved by the President of Azerbaijan. The channel is operated by the Public Television and Radio Broadcasting Company. 9 şura üzvündən və ümumi baş direktordan ibarət olaraq Azərbaycan prezidenti tərəfindən təsdiq olunmuşdur və kanal İctimai Televiziya və Radio Yayımlama şirkəti tərəfindən idarə olunur. ITV became a member of the European Broadcasting Union on 5th July 2007, allowing it to take part in events such as the Eurovision Song Contest. Həmçinin İctimai Televiziya Avropa Yayımlama Birliyinin üzvü olmuşdur iyunun 5-də 2007-ci ildə, hansı ki ona Avroviziya mahnı müsabiqəsində iştirak etməyə icazə vermişdi. Altına xətt çəkilən sözlərə dedilər, pay attention, diqqət yetirək. Baxırıq, broadcasting yayımlama, base əsasını qoymaq, offering təklif etmə, töhfə təklif etmə, sonra founded bünövrəsini qoymaq, yaratmaq, qorumaq, used altından xətt çəkilmək, istifadə etmək, seen, görülmək, possible to'dur, broadcasting yeni yayımlamaq, sonra funded, to fund, maliyyələşmək, consist, to be consist of, ibarət olmaq.
Exercise number 3. Listen again and say if the statements are true, false, or not given. Qulaq as və de cümlələr düzdür, səhvdir, ya bu haqda məlumat verilməyib. Gəlin oxuyaq. BBC One offers documentaries and discussions, operas and concerts. BBC 1 sənədli filmləri, müzakirələri, operalar və konsertləri təklif eləyir, baxırıq. BBC 1-də sənədli filmlər, müzakirələr, operalar və baxın çaşırır. Deyir ki, BBC 2-yə nisbətən BBC daha çox baxılır. Hansı ki, sənədli filmlər, müzakirələr, operalar və konsertlər var orada. Bir də baxırıq. Operas and concerts. Düzdür. This is true. CNN was the first television channel to provide 24 hours news coverage. Kabel xəbərlər şəbəkəsi birinci televiziya kanalıdır ki, 24 saatlıq xəbərlərlə təmin eləyir. Baxırıq. Deməli, was the first television channel to provide 24-hour news coverage and was the first in the television channel in the United States. Bəli, düzdür. Üçüncü, ITV hosted the Eurasian Song Contest 2012 in Baku. Deyir, İctimai TV mahnı müsabiqəsi 2012-ci ildə Bakıda ev sahibliyi eləmişdir. Bu haqqında məlumat yoxdur. Yazırıq not given. Dördüncüdə, today the BBC news can be read and even watched through the internet in 43 different languages. Deyir ki, bugün BBC xəbərləri oxuna bilər, hətta baxıla bilər internetdə 43 müxtəlif dildə, düzdür, o haqqında oxumuşduq. Sonra 5-cidə, CNN has 90.1 million television households as subscribers in the United States. Sözün düzü, bu haqda məlumat verilməyib axı. Ki, nə qədər onun abunələri var, nə qədər televizor işlədəni var. Bu haqqda məlumat yoxdur. Ona görə cavab olacaq not given. The sixth sentence. ITV broadcast in Azerbaijan on a 24-hour basis. Bəli, İctimai TV Azərbaycanda 24 saat fəaliyyət göstərir, yayımlanır. 7-ci cümlə, CNN is British news-based paid television channel. Britaniyada bu, deməli, televiziya kanalıdır və xəbərlərə əsaslanır və ödənişlidir. Düzdür, cavab true. Exercise number 4. Think, pair and share your ideas on the following questions. Fikirləş və fikirlərinizi aşağıdakı sual üzrə paylaşın. Why do most people prefer watching these channels? Niyə görə əksər insanlar bu kanallara baxmağa üstünlük verirlər? Why have these channels gained popularity? Niyə görə bu kanallar populyarlıq əldə edirdi? What TV programs do people prefer watching mostly? Əsasən hansı televiziya proqramlarına insanlar baxmağa üstünlük verir? If you were a TV reporter, what programs would be your preference, favorite and why? Əgər sən televizor icmalçısı, müxbiri olsaydın, hansı proqramlar üstünlük verərdin, sevimli olardı və niyə? Vocabulary exercise number 5. Choose the best option. Birinci cümləni oxuyuruq. Çalışma 5. Düzgün variantı seçin. To officially forbid something. Deməli, rəsmi olaraq nəyisə qadağan etmək. Əlbəttə, cavab A. To prohibit, qadağan etmək. Sonra ikincidə, an event to celebrate or introduce something new. Burada launch, bir tədbir, hansı ki, yeni bir şeyi təqdim edirsən, qeyd edirsən, launch başlamaq. Üçüncü, to make something known generally or in public, especially in order to sell it. Burada C olacaq, to advertise, elan etmək. Nəsə təzə şeyi ümumi olaraq ictimaiyyətdə
xüsusilə də onu satmaq üçün deyir, elan edirsən. Dördüncüdə mainly, əsasən, primarily, ilk növbədə. Birinci cavab burada B variantıdır. Beşinci, to accept a law or officially agree to something. Cavab A'dır. Approve, təsdiq etmək, qəbul etmək, icazə vermək və rəsmi olaraq nəyinəsə razılaşmaq, təsdiqləmək. Altıncı cümləni oxuyuruq. To give permission for someone to do something. Nəsə etməyə və yaxud da ki, kiməsə icazə vermək. Nəsə etmək, kiməsə icazə vermək. Altıncıda olacaq A variantı. To allow, icazə vermək. Yeddincidə the main offices of an organization in a particular place. Müəyyən bir yerdə bir təşkilat və yaxud da ki, əsas ofislər. Bu olacaq headquarters, baş qərargah. Exercise number 6. Choose the correct alternative. Düzgün alternativi seçin. The, burada olacaq headquarters of ITV is located in Baku. İctimai TV'nin baş qərargahı Bakıda yerləşir. İkincidə, advertising on the BBC programs is prohibited. BBC proqramda reklam qadağan olunub. Üçüncüdə, CNN was the first all-news television channel in the United States upon its launch in 1980. Kabel xəbərlər şəbəkəsi birinci xəbər televiziya kanalı olmuşdur. Birləşmiş Ştatlarında 1986-cı ildə fəaliyyətinə başlayıb. Olacaq burada launch. Dördüncüdə, 9 council members and the general director of ITV are approved by the President of Azerbaijan. 9 şura üzvü və baş direktor, ITV-nin baş direktoru Azərbaycan prezidenti tərəfindən təsdiq olunmuşdur. Beşinci, becoming a member of the European Broadcasting Union allowed ITV to take part in the Eurovision Song Contest. Avropa Yayımlama Birliği'nin üzvü olaraq ITV-yə icazə verildi ki, Eurovision mahnı kontestində, müsabiqəsində iştirak eləsin. Olacaq burada allow. Altıncıda CNN primarily olacaq. Primarily broadcast from 30 Hudson Yards in New York City and studios in Washington DC and Los Angeles. Burada cavab olacaq primarily. Grammar, choose the correct options. Düzgün variantı seçin. Rules, qaydalar. It is formed by adding ing to the infinitive and expresses active meaning. Bu ing şəkilçisi vasitəsilə düzəlir və aktiv mənanı ifadə edir. Bu əlbəttə ki, present participle-dır. İndiki sadə zaman fe'li sifəti. İkincidə, it is formed by adding ed to the infinitive regular verbs by verb 3. Irregular verbs and expresses passive meaning. Bu qaydalı fe'lərin sonuna ed artırmaqla, qaydasızlar isə kökündən dəyişir bilirsiniz və bu passiv məna ifadə edir. Bu da past participle-dır, keçmiş zaman fe'li sifəti. Exercise number 8. Choose the correct alternative and say if the word is participle 1 or participle 2. Düzgün alternativi seç və de, əgər söz birinci fe'li sifətdə və yaxud da ki, participle 2-da işlənir. The Times has its sister paper. The Sunday Times, burada olacaq, founded in 1821. Times'ın deməli, ona oxşar qəzet olan The Sunday Times 1801-ci ildə bünövrəsi qoyulmuşdu. İkincidə, some people can escape from reality only relaxing olacaq in front of TV. Bəzi insanlar ancaq televizor qarşısında istirahət etməklə reallıqdan qaça bilirlər. Üçüncüdə, The Wall Street Journal is a daily business newspaper edited in New York City. Wall Street jurnalı gündəlik biznes qəzetidir, hansı ki New York şəhərində nəşr olunur. Dördüncüdə, we can gain a lot of knowledge watching TV. Biz televizora baxmaqla çoxlu xəbər əldə edə bilirik. Beşinci cümlə, everyone can express themselves posting their new pictures on sites like Facebook or Twitter. Hər bir kəs özünü ifadə edə bilir
yeni şəkilləri Facebook, Twitter kimi saytlarda göndərməklə. 6-cı cümlə. Baron de Ruyter officially opened their Reuters news service based in London, England in 1851. Baron de Ruyter rəsmi olaraq Reuter xəbərlər xidmətini Londonda 1851-ci ildə İngiltərədə Londonda əsasını qoymaqla açmışdı. 7-ci cümlə. Reading English newspapers can be difficult for beginners. İngilis qəzetlərini oxumaq başlayanlar üçün çətin ola bilər. Exercise number 9. Put the words in brackets in the right places to make the sentences correct. Sözləri mötərizədə qoymuş sözləri düzgün yerinə qoy və düzgün cümlələri seçin. Oxuyuruq. Deməli, birinci cümlə. We saw a lot of broken chairs in the basement. Bir də oxuyuram. Broken, a lot of'dan sonra işlən. We saw a lot of broken chairs in the basement. Biz zirzəmidə çoxlu qırılmış stulları gördük. İkinci, baxırıq. Zeman. Deməli, Zeman talking olacaq. Zeman talking to Mrs. Smith is her son's teacher. Mrs. Smith'lə danışan kişi onun oğlunun müəllimidir. Üçüncü cümlə. The second questions discussed at the conference yesterday was very interesting. Discussed olacaq the second question'dan sonra işlənir. The second question discussed at the conference yesterday was very interesting. Dünən konferansda müzakirə olunan ikinci sual çox maraqlı idi. Dördüncüyə baxırıq. When I looked out of the window, I saw Jane crossing the street. Mürəkkəb tamamlıqdır. Keçən dərsi izah eləmişdim. Mən pəncərədən çölə baxanda Jane'i küçədən keçərkən gördüm. Beşinci cümlə. Rising early, you will make your days longer. Erkən durmaqla sən gününü daha uzun edə bilərsən. Altıncıda. The man injured in the accident was taken to hospital. Hadisədə, qəzada yaralanan kişi hospitala, xəstəxanaya aparıldı. Yedincidə. Murad suddenly stopped as if struck by the news. Murad suddenly stopped as if struck by the news. Murad qəflətən dayandı, elə bir ki, xəbərlərdən sarsıldı. Exercise number 10A. Work in pairs. Put the parts in the logical order to make up a dialogue. Cütlü ikili iş, məntiqi cəhətdən dialoq quraraq düzgün yerləşdirin. TV in our life. Bizim həyatımızda televizor. Əvvəlcə oxuyaq, sonra yerləşdirək. Ben, by the way, I benefit from watching programs in different languages. It really helps me to learn them. Yeri gəlmişkən mən müxtəlif dillərdə proqramlara baxmaqla faydalanıram. Bu həqiqətən də onları öyrənməkdə mənə kömək edir. That sounds great. I will try to use TV in this way as well. Bəli, bu möhtəşəm səslənir. Mən də çalışıram ki, eləcə də bu yolla televizora istifadə edeyim. Birini oxuyuruq. What do you expect from a TV program? Sən televizor proqramına nə gözləyirsən? A TV program should be informative and inspiring. Televizor proqramı gərək məlumatlı və ilham verici olsun. It should help us develop our personality. O bizim şəxsiyyətimizi inkişaf etdirməyə kömək etməlidir. C-ni oxuyuruq. Ben, I watch news and sometimes I watch the Discovery Channel. Mən xəbərlərə və bəzən də Discovery kanalına baxıram. They show interesting documentaries about everything, wildlife, culture and people's inventions. Onlar müxtəlif sənədli filmləri göstərirlər. Bu da hər şey haqqında danışır. Vəhşi həyat, mədəniyyət və insanların ixtirası haqqında göstərir. Yes, I know this channel. Hə, mən bu kanalı tanıyıram. It's really useful and interesting. Bu həqiqətən də faydalı və maraqlıdır. Do you think all TV programs are really good for our society? Sən fikirləşirsən ki, bütün televizor kanalları həqiqətən də bizim cəmiyyətimiz üçün yaxşıdır. TV is both beneficial and harmful. Televizor həm faydalıdır, həm də zərərlidir. Useful programs helps us live a better life.
Faydalı proqramlar bizə kömək edir ki, daha yaxşı həyat yaşayaq. Bad programs have a negative effect on us. Pis proqramlar bizim üzərimizdə pis, negativ təsirlər olur. Do you watch TV a lot? Sən televizora çox baxırsan? Not much, yox. 1 hour a day, gündə 1 saat. On holidays, I may watch for even 3 hours or more. Tətil günlərində mən hətta 3 və daha çox da saat baxa bilirəm. And what TV programs do you like watching? Hansı televizor proqramlarına baxmağı xoşlayırsan? I watch educational programs about nature, traveling, science and history. Mən təhsil proqramlarına, təbiət haqqında, səyahət haqqında, elm haqqında və tarix haqqında təhsil proqramlarına baxıram. And what about you? Bəs sən? İndi gəlin yerbəyer qoyaq. Deməli, burada gəlir birinci Y. Deyir, do you watch TV a lot? Televizora çox baxırsan. Not much. 1 hour a day on holidays. I may watch for even 3 hours a day or more. İkincidə gəlir F. And what TV programs do you like watching? Üçüncü yerdə C. I watch news and sometimes I watch the Discovery Channel. It's really useful and interesting. Sonra gəlir B. What do you expect from a TV program? Sonra gəlir D. Do you think all TV programs are really good for our society? Axırda A. By the way, I benefit from watching programs in different languages. It really helps me learn again. That sounds great. I'll try to use TV in this way as well. Bir də deyirəm, birinci Y, sıralamanı xatırladıram. E, F, C, B, D, A. Exercise number 10B. Listen and check. Audio 15. 15-ci audio qulaq və düz tapmışıqsa onu yoxlayaq mətnləri üzrə. Audio script 15. TV in our life. Do you watch TV a lot? Not much. 1 hour a day. On holidays, I may watch for even 3 hours or more. And what TV programs do you like watching? I watch educational programs about nature, traveling, science, and history. And what about you? I watch news and sometimes I watch the Discovery Channel. They show interesting documentaries about everything, wildlife, culture, and people's inventions. Yes, I know this channel. It's really useful and interesting. What do you expect from a TV program? A TV program should be informative and inspiring. It should help us develop our personality. Do you think all TV programs are really good for our society? TV is both beneficial and harmful. Useful programs help us live a better life. Bad programs have a negative effect on us. By the way, I benefit from watching programs in different languages. It really helps me learn them. That sounds great. I'll try to use TV in this way as well. Audio 15-ə qulaq asdıq və düzgün sıralamışıq. Exercise number 11. Discuss the statements and give your comments on them. Bu cümlələri müzakirə elə və onun haqqında öz şərhlərinizi verin. The benefits of scientific, educational, cultural programs on TV. Elmi, təhsilli və mədəniyyət haqqında proqramların faydaları. Advantages of programs on nature, ecology, environment, təbiət, ekologiya, ətraf mühit haqqında proqramların xeyli faydalı cəhətləri, üstün cəhətləri. The role of entertainment programs, movies, documentaries, etc. Əyləncəli proqramların, filmlərin, sənətli filmlərin və s. Bunların rolu. Bu haqqında müzakirə edirsiniz və şərhlərinizi verirsiniz. Project work, layihə işi, exercise number 12. Imagine you are a part of news team. You have to prepare the program for today's news broadcast. Make your own TV news program. Təsəvvür edin ki, sən xəbər komandasının bir üzvüsən və sən bugünün yayımlanan xəbər haqqında proqram hazırlamalısan. Öz şəxsi TV xəbərlər proqramını yarat. Design a news program, a news report about events at your school. Xəbərlər proqramını, hadisə tədbir haqqında, sizin məktəbdə olan hadisə tədbir haqqında xəbər icmalını dizaynlaşdır. Bu qədər əziz uşaqlar, Unit 5, bölmə 5, dərs üçün izahı bu qədər. Yeni dərslərimizə görüşənədək sağ olun.